بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته Bugün inşallah bir hədis barəsində danışacağıq. Bu hədis İbn Abbasın hədisidir. Necə bilirsiniz? İbn Abbas radiyallahu anhu anhuma bu ümmətin fəqihlərindən olub. Quranın tərcüməçisi və Peyğəmbər sallallahu aleyhi ve sellem vəsiyyət edir İbn Abbas'a. İbn Abbas'a vəsiyyət edir. Və bu vəsiyyət İbn Abbas'a edilsə də əslində bütün ümmətə aiddir. Baxmayaraq ki, vəsiyyəti İbn Abbas'a edir Peyğəmbər sallallahu aleyhi ve sellem. Lakin bu vəsiyyət ümumidir. Hər bir ümmətdən hər bir insana aiddir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem İbn Abbas üçün dua edir. Allahdan istəyir ki, onu dində fəqih etsin. Və həmsinin Allahdan istəyir ki, ona Qur'anın təvilini öyrətsin. Deyir ki, Allahumma faqqihhu fid-din və allimhu ət-təvil. Allahım ona onu dində fəqih et və ona Qur'anın təvilini Yəni, təfsirini öyrət. Və ümumiyyətlə, Quranı başa düşmək, dində fəqih olmaq, nicat tapmaqdır. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Mən yuridilləhu bihi xayran, yufəqihhu fiddin. Allah kimə xeyir istəyərsə, onu dinində fəqih edər. Onu dinində başa düşən edər. Və İbn Abbas'a vəsiyyəti, Peyğəmbər sallallahu aleyhi və səlləmin bu cürdür. İbn Abbas deyir ki, Kuntu xalfən nəbiyyi sallallahu aleyhi və səlləm. Bir gün Peyğəmbərin arxasındaydım. Hədisə diqqətlə qulaq as. İbn Abbas'a vəsiyyət edir. İbn Abbas özü danışır. Bir gün Peyğəmbərin arxasındaydım. Arxasındaydım sözü bir neçə mənaya ehtimal olunur. Birinci ehtimal odur ki, minikdə olublar, Allahın Rəsulu qabağda olub, İbn Abbas arxada oturub, yəni arxasında idim. İkinci ehtimal odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm yol gedirdi, ikisi də ayaqla yol gedir, İbn Abbas arxasında olur. Və üçüncü ehtimal odur ki, Peyğəmbər aleyhissalatu vesselam minikdə olur, İbn Abbas ayaqla arxada gedir. Yəni, arxasında idim deyəndə bu mənalar ehtimal olunur. Və deyir, bir gün Peyğəmbərin arxasında idim və mənə belə dedi, Yə ğuləm, ey ğuləm, ğuləm uşağa deyirlər, yaşı az olan uşağa və o zaman İbn Abbas radiyallahu anhu uşaq idi. Heç həddi buluğa çatmamışdı. Necə bilirsiniz? Peyğəmbər aleyhissalatu vesselam öləndə İbn Abbas indi-indi ehtilam olurdu. Həddi buluğa təzə çatırdı. Yəni, əl-mühim o vaxt uşaq idi. Və ona görə də belə deyir ona. Ya ğuləm, ey uşaq. Digər rivayətdə, ya ğuləyyim. Deyir ki, ey uşaq, İhfazilləh yəhfazkə. Bu birinci kəlmədir. Daha doğrusu, bu vəsiyyəti etməmişdən qabaq deyir ki, ey uşaq, ələ uallimukə kəlimət. Sənə kəlimələr öyrədimmi? İbn Abbas'a deyir. Sənə kəlimələr öyrədimmi? Sualını bu formada deyir. İbn Abbas'ın zehnini cəlb etmək üçün, diqqətini özünə oyatmaq üçün. Ey uşaq, sənə kəlmələr öyrədimmi? Kəlmələr, yəni çox şey yox, kəlmə.
Deyir ki, birinci öyrətdiyi kəlmə təsəvvür edin. Baxmayaraq yenə deyirəm, vəsiyyət əmisi oğlunadır, İbn Abbas'a, əmisi oğluna, lakin hər birimizə şamil edilir. Ümumi olduğu üçün hər birimizə aiddir. Deyir ki, birinci kəlmədə İhfazilləh yəhfazkə. Allahı qoru, Allah da səni qorusun. Allahu Akbar. Sözə bax. Allahı qoru, Allah da səni qorusun. Yəni, Allahı qoru deyiləndə Allahın əmirlərini yerinə yetir. Onun qadağan etdiyi şeylərdən çəkin. Onun hüdudlarını aşma. Yəni, dinini hifz elə. Onun dinini qoru, Allah da səni qorusun. Nəticə, əvvəl tələb və nəticə. Təsəvvür edin, baxın nəticəyə. Allah da səni qorusun. Sələflərdən biri deyir ki, bu hədisi eşidərkən qəlbim yerindən çıxdı. Kaş ki, deyir, heyf olsun o vaxtlarıma ki, bu hədisi bilmədən keçirmişəm. Yəni, bu hədisi eşitmədən keçirdiyim vaxtıma görə heyf olsun. Nəyə görə? Nəticəyə baxın. Allah da səni qorusun. Deməli, sən tələbi, tələb hansıdır? İhfazilləh, Allahı qoru. Sən tələbi yerinə yetirsən, nəticə hasil olur. Nədir nəticə? Allah da səni qorusun. Əl-cəzəu min cinsil əməl. Mükafat əməlin növündəndir. Sən qoru, o səni qorusun. Sən unutsan, o da səni unutacaq. Nəsullaha fənəsiyəhum. Onlar Allahı unutdu. Allah təbarəkə və təalə ayədə deyir, Allah da onları unutdu. Başqa ayədə buyurur, Və lə təkunu kəllədinə nəsullaha fəənsəhum ənfusəhum. O kəslər kimi olmayın ki, onlar Allahı unutdular, Allah da onlara özlərini unutdurdu. Yəni, cəza əməlin növündəndir. Unutacaqsan, unudulacaqsan. Hifz edəcəksən, qorunacaqsan. Deməli, İhfazilləhə yəhfazqə. Sən Allahı qoru, Allah da səni qorusun. Allah subhanəhu və tealə insanı, sən öz bədənini, zahiri orqanları belə Allahın yolunda qorusan, ona itaətdə sərf etsən, Allah da sənin bədənini qoruyacaq. Sən əqlini, ağlıvı, şuuruvu hifz eləsən, qorusan, Allah da sənin əqlinin körlanmasını qoruyacaq. Sələflərdən biri nə qədər müşahidə olunub, onların həyatında 100 yaşına çatıblar, qocalıblar, lakin nəsə hadisə olanda, bir iş görəndə, gəlib onu görüb təəccüblənəndə deyirdilər ki, deyirdi ki, təəccüblənmə, biz cavanlığımızda qorumuşuq Allahı, Allah da bizi yaşdaşanda qoruyur. Yəni, mükafatdır, müqabilində əvəz olaraq. Alimlərdən biri deyir, salihlərdən biri, Riyadda məscidin imamı 100 yaşına çatmış, 100 yaşına yaxınlaşmış. Məsciddən çıxıb evə gedəndə yolda quyunun, dərin quyunun içinə düşür. Asayla gedir, gözləri zəif olur, tutulmağa doğru gedir. 100 yaşına yaxın və dərin quyunun içinə düşür və gəlib çıxardırlar. Görürlər ki, subhanallah, bədəninə heç nə olmayıb. Əsasından başqa heç nə sınmayıb. Əsası sınıb. Yəni, Allah salihlərdən olub. Biz ümid edirik ki, alimlər necə deyirlər, ümid olunur ki, cavanlığında Allahı qoruyub, öz bədən üzvlərini, əl, ayaq, orqanlarını başqa haramlara sərf etməyib, Allahı qoruyub, Allah da yaşdaşanda onun bədən üzvlərini, orqanlarını qoruyub saxlayır. Əl-cəzəu min cinsil əməl, cəza əməlin mükafatın növündəndir. Sən edirsən və sənə də edilir. Ona görə İbn Qeyyim rahimahullah buyurur ki, sən kömək etsən, sənə kömək ediləcək. Sən bağışlasan, əff etsən, güzəşt etsən, sənə də olunacaq. Sən kimi insan namusunu qurdalasan, axtarsan, sənin də namusun qurdalanacaq, axtarılacaq. Yəni, əl-cəzəu min cinsil əməl. Yəni, bu deməkdir. Mükafat və ya cəza əməlin növündəndir. Hansı əməlin növündən yaxınlaşmışsan, o növündən də imtihan olunursan.
Ve burada da ihfazille yahfazka, sen koru, seni de Allah korusun. Allah korusun. Necə bilirsiniz, Allah'ın adlarından biri el-hafiz. Hafizun Allah'ın adlarından biridir. İki mənası var. Bir mənası odur ki, hifz, hifzin əksi, yəni unutkan deyil. Hafiz, yəni unutkan deyil. La yadillu Rabbi və la yensə. Musa aleyhisselam deyirdi, mənim Rəbbim nə xəta edir, nə də unudur. Unutkan deyil, hafizdir. Və mə kənə Rabbukə nəsiyyə. Sənin Rəbbin unutkan deyil. Və ikinci mənası odur ki, bizim həmin bu dediyimiz məna hifz edən, qoruyan, öz övliyalarını, öz salih bəndələrini hifz edən, mühafizə edən. Nə vaxt? Nə vaxt ki, sən onu, Allahı qoruyacaqsan. Deməli, deyəndə ki, Allahı qoru, Allah da səni qorusun, məna aydın oldu. Elə deyil, elə deyil. Allahı qoru, yəni Allahın əmrlərini yerinə yetir. Onun qadağan etdiyi şeylərdən çəkin, hüdudlarını aşma, tuğyan etmə, Allah da səni qorusun. Bu birinci mənadır. Birinci kəlmədir İbn Abbasa öyrədir. Sonra deyir ki, İhfazilləhə təcidhu tücəhək. Başqa rivayətdə təcidhu əməmək. Allahı qoru, onu qarşında görərsən. Onu qarşında taparsan. Nə deməkdir? Allahı qoru, aydındır. Onun qarşında taparsan, yəni o səni qarşında durub, Allah səni bütün xeyirlərə yönəldər. O səni müvəffəq edər, bütün səadətə çatarsan. Yəni Allah qarşındadır, o aparar səni. Yəni sən sağa, sola, qırağa, günahlara, azğınlığa meyil etməzsən. Nə vaxt? Allahı qorusan. İhfazilləh təcidhu tücəhək. Allahı qoru, onu qarşında taparsan, qarşında görərsən. Yəni, Allah səni bütün xeyirlərə çatdırar. Yəni, bu mənadır. Sonra deyir ki, bu İbn Abbasa vəsiyyətidir. İbn Abbasa kəlmələr öyrədir. Sonra deyir ki, İzə səəltə fəsəlilləh. İstəyəndə Allahdan istə. İstəyəndə, görün nə öyrədir uşağa. Həddi bulğa çatmayıb. Görün necə eytiqadını, tohidini, inancını düzəldir uşağın. Qəlbində hansı eytiqadı əkir? İdə səəltə fəsəlilləh. İstəyəndə nəsə istəmirsən, Allahdan istə. Ona görə bir qrup, böyük sahabələr Peyğəmbər sallallahu aleyhi və səlləmə vəd verdilər. Peyğəmbər onlardan əhd aldı. Hamısından yox. Bir neçə sahabədən əhd aldı ki, siz Allahdan başqasından heç nə istəməyəcəksiniz. Heç bir şey. Hətta onlardan birinin, miniyin üzərində olarkən, qamçısı yerə düşəndə belə əyilib, düşüb aşağı özü götürərdi. Heç kimə deməzdi ki, yerdən mənim qamçımı ver. Niyə? Əhd almışdı onlardan Allahın Rəsulu ki, siz Allahdan başqasından heç nə istəməyəcəksiniz. Nəyə görə istəməyəcəksiniz? Çünki həqiqi mənada verən, bəxş edən, bütün istəklərə cavab verən Allah Təbarəkə və Təalədir. Həmçinin ona görə ki, insan məxluqdan nəsə istəyəndə qəlbində ona qarşı zəlillik oyanır. Az da olsa zəlillik oyanır səndə. Sən nəsə istəyirsən, ağız açırsan, tələb edirsən, artıq sənin qəlbində ona qarşı nə oyanır? Zəlillik oyanır. Ona görə Əbul-Abbas, Əhməd ibn Əbdül-Həlim, İbn-i Teymiyyə rahiməullah buyurur ki, insan məxluqdan bir şey istəməsinin miqdarında onun qarşısında zəlildir. İnsan başqa digərindən bir şey istəməsinin miqdarında az bir şey istəyəcəksən, zəlilliyin az olacaq. Çox və böyük bir şey istəyəcəksən, onun qarşısında zəlil olacaqsan. Çünki ağız açmısan, asılısan ondan. Halbuki bizim zəlilliyimiz, bizim qulluğumuz kim olmalıdır?
Allah tabaraka ve teala'ya. Ona göre bütün mülk, mülk onun elindedir. Hazine ondadır. Ona göre Peygamber sallallahu aleyhi ve sellem deyirdi ki, İnnemâ enel qâsimu vallahu huvel mu'ti. Mən deyir, bölənəm. Yani kisimlendirirəm. Kime ne satır? Həqiqətdə veren isə Allah'dır. Yani veren odur, mən bölənəm. Ve ona göre İbn Abbas'a deyir ki, İdə səəltə fəsəlillah, istəyəndə Allah'dan istə. Allah subhanahu ve teala bəndəsi ondan nəsə istəyəndə sevir, razı qalır. Hədisdə Allah Resulü aleyhissalatu vesselam buyurur, Leysə şeyun əkramə aləllah minəd-dua. Allah'a duadan daha sevimli, daha kerim, daha xeyirli heç bir şey yoxdur. Yəni dua edir. Bəndə qul Allah'a dua edir. Və Allah subhanahu ve teala sevir, razı qalır o bəndəsindən ki, o qul istəyir. Və əksinə istənilməyəndə, Allah'dan nəsə istəməyəndə qəzəbi tutur. Peygamber aleyhissalatu vesselam buyurur, İnnehu men lem yes'elillah yağdab aleyhi. Kim Allah'tan istemese Allah'ın ona gazabı tutar. Kim Allah'tan istemese Allah'ın ona gazabı tutar. Tesavvür edin. İbn-i Qeyyim, Muhammed İbn-i Abu Bakır, Ebu Abdillah, Rahimahullah buyurur ki, Hâzâ yedullu alâ enne rıdâahu fi sualihi. Bu neyi gösterir bize? Gösterir ki Allah'ın rızası, razılığı ondan istemektedir. Yani istemirsen razı kalsın. İsteyirsen Allah'ın razı kalmağı ondan istemekte, ona itaat etmektedir. Feizâ radiyâ rabbu, eğer Rabb senden razı kalarsa, فَإِنَّ كُلَّ خَيْرٍ فِي رِضَاهِ, bütün xeyr, hamısı onun rızasındadır. Yani o razı kalsa, bütün xeyirlere çatacaksan. كَمَا أَنَّ كُلَّ بَلَاءٍ وَمُصِيبَ فِي غَدَبِهِ. Necə ki, bütün belalar, bütün müsibetler onun qəzəbindədir. Yani Allah qəzəblənsə sənə, qəzəbi tutsa, artıq belaya məruz qalmağın labüddür. Yani sən belaya, İmtihana məruz qala bilərsən. Ona görə Allah təbarəkə və təala buyurur: "Fələmmə əsəfunə intəqamnə minhum." Elə ki onlar bizi qəzəbləndirdilər, biz onlardan intiqam aldıq. "Fəəğraqnəhum əcməin." Və hamısını dənizdə batırdıq. Dənizdə batırdıq. Təsəvvür edin. Nə vaxt? "Fələmmə əsəfunə." Elə ki bizi qəzəbləndirdilər. Yəni Allah'ın qəzəbinə gəlmək, bəlanın, müsibətin gəlməsidir. Və həmçinin bu tərəfi, Allah'ın rızası, Allah'ın rızasını, məhəbbətini qazanmaq, bol-bol ruzinin, xeyrin gəlməsidir. Allah subhanahu ve teala buyurur, وَأَلَّوْ اِسْتَقَامُوا عَلَى الطَّرِيقَ لَأَسْقَيْنَاهُمْ مَاً غَدَقَ. Əgər onlar düz yolu tutub getsəydilər, haq yolun üzərində olsaydılar, neyin yerdi? لَأَسْقَيْنَاهُمْ مَاً غَدَقَ. Onlara bol bol ruzi, bol bol yağış göndərərdi. Ne vaxt? Ne vaxt ki onun yolunda düz gedirsən. Deməli, İbn-i Qeyyimin sözü oturur ki, ne vaxt xeyir üzərindəsən, istəyəcəksən, itaətdəsən, o zaman bütün xeyirlər oradadır. Yox, ne vaxt Allahı qəzəbləndirəcəksən, İntiqam alına bilərsən. Ola bilər ki Allah səndən intiqam alsın. Nə vaxt intiqam alınmır, nə vaxt ki istiğfar diləyəcəksən, tövbə edəcəksən, Allahdan əf istəyəcəksən, o zaman intiqam alınmır. Yəni Allah təbarəkə və təalə bağışlayandır. Və bunlar hamısı onu göstərir ki İbn Abbasa nə öyrədir? İzə səəltə fəsəlillah. Allahdan istə, başqasından yox. Ona görə Peygamber sallallahu aleyhi ve sellem Medine'de olanda Medine Yahudileri gelip dediler ki ya Muhammed, ey Muhammed, sen deyirsən ki Rabbimiz bizi eşidir, bizim dualarımıza cevap verir, eşidir. Hemsinin de bu yandan iddia edirsən ki Enne beynene ve beynes seme mesirata 500 am. Bizimle sema arasında
500 illik məsafə var və hər səma arasında da o qədər. Yəni Allah bizə eşidir. Bu zaman Allah təbarəkə və təala ayəni nazil edir. Və izə səələkə ibadi anni fə inni qarib ucibu da'vətəd-da'i izə da'an fəliyəstəcibu li və liyuminu bi lə'anləhum yarşudun. Qullarım səndən, fikir ver, qullarım səndən mənim barəmdə soruşsalar, xəbər alsalar, denən ki, mən onlara yaxınam. Onların etdiyi duaya, dualarına cavab verirəm. Yəni, yaxınam, səndən məni soruşmurlar, denən yaxınam, cavab verirəm. Allah təbarəkə və teala dualara cavab verir. Və qalə rabbukum ud'uni əstəcib ləkum. Rəbbiniz buyurdu ki, mənə dua edin, məni çağırın, mən də cavab verim. Ona görə insan bu həyatda nə istəyirsə, bütün istəyini Allaha yönətməlidir. Həqiqi mənada verən Allahdır. Allahdan başqasının əlində mülk, xəzinə yoxdur. Vallahi hətta kimsə sənə nəsə verirsə, onu belə sənin üstünə göndərən Allahdır. Onu səbəbkar edən Allahdır. O öz başına gəlməyib. Kimsə gəlib sənə mal verir, pul verir, ruzi verir, ərzaq verir. O verməyib, onun əlində deyil. Onu sənin üzərinə səbəbkar edən o da Allahdır. Allah təbarəkə və teala kimlərinsə əlindən, vasitələrlə öz bəndəsini ruziləndirir. Yəni onu da kim verib? Kimin qəlbi, kimdir qəlbə salan? Kim ilham edib ona get filan bəndəmə köməkli et, yardım et? Yəni sən kimlərinsə səbəbi ilə nəsə gəlib çatırsan, o vermir. Eytiqad elə ki, bu bəndə, bu qul sadəcə səbəbdir, həqiqi mu'ti verən Allah təbarəkə və tealədir. Ona görə ondan alsan da, götürsən də qəlbən eytiqad elə ki, Allah verib mənə. Eytiqad elə ki, verən odur. Və mə bikum min ni'mətin fəmin Allah. Sizin üzərinizdə elə bir neymət yoxdur ki, Allahdan olmasın. Elə bir neymət. Hər bir nemət Allahdandır. Ona görə insan bu məsələni düzgün başa düşməlidir. Düzgün yerinə qoymalıdır və istəyəndə yalnız Allahdan istəməlidir. Ona görə də uşağa da, İbn Abbasa da öyrədir ki, İzə səəl təfəs əlillah. İstəyəndə Allahdan istə. Necə görür, subhanallah, sözlər öyrədir. Lakin görürsən, indi çox təəssüflər olsun. Bəzi insanlar nəsə köməyə ehtiyacı olanda Allahdan başqasına hamısını üst tutur. Hamısına. Allahdan istəmir. Və biz dedik ki, hər bir şey Allahın əlindədir. Vallahi insanların içərisində nə qədər, varlı, mülk sahibi, imkanlı olan olsa, onun malından götürdüyücə azalır və qəzəblənir, istəmir. İstəmir ki, hamısına versin, hamısına paylasın, istəmir. Və azalır ondan. Amma Allahın mülkü azalmır. Vallahi Adəm aleyhissələmdən birinci insan yeryüzündə və qiyamətə qədər sonuncu olan insana qədər, indi nəinki indi, 7 milyard insan və qiyamətə qədər nə qədər insan olacaq? Hamısı Allahdan istəsə, Allah hamısını istədiklərini versə, mülkündən heç nə azalmır. Və Allah da Allah qəzəblənmir, bezmir. Lakin məxluqatdan istəyəndə bezir. Deyir, əl çək, az istə və özündən qovur səni. Çünki malı azalır, qorxur ki, qurtarar. Allahın malı, Allahın mülkü qurtarmır. Allahın mülkü, hər şey, hər bir şey Allahın əlindədir. Və Allah subhanəhu və tealənin xəzinəsi nə qədər istəsən də Allah təbarəkə və teala verir və onun mülkündən heç nə azalmır. Və iş belə olduğu halda, görürsən insanlar Rəbbi tərk edir, məxluqa üst tutur və beləliklə qəlbində zəlillik oyanır. Ona görə də biz də İbn Abbasa vəsiyyətidir, lakin hər birimizə aiddir. Bizə də aiddir. Biz də istəyəndə gərək Allahdan istəyək. Lakin ola bilər insan zərurət halında qalsın, məcbur halında, məcburiyyət qarşısında nəsə istəməyə ehtiyacı olsun. O zaman deyirik ki, istəyirik. İstəmək olar icazəlidir, lakin bil ki, ona da verən Allahdır. Allah təbarəkə və teala onun səbəbi ilə göndərib sənə. Allah onun səbəbi ilə göndərib sənə. Və sonra İbn Abbasa
Diğer bir vasiyet edir. Buyurur ki: "Ve izâ ista'anta fasta'in billah. Ve izâ ista'anta fasta'in billah." Aun. Aun köməkdir. Kömək. Kömək istəyəndə. Yəni köməyə ehtiyacın olanda necə Fatihə surəsində İyyəke na'budu və İyyəke nəstə'in. Nəstə'in. Sənə ibadət edirik və yalnız səndən kömək istəyirik. Burada da deyir ki, və idə istə'əntə fəstə'in billəh. Kömək diləyəndə, yardım istəyəndə hər hansı bir məsələyə aid olur olsun. Yardım istəyəndə Allahdan kömək istə. Və sonra deyir ki, və ələm, bil, agah ol. Ənnəl ümmətə. Görün nə deyir İbn Abbas'a. Va'lam annal ummata law ijtama'at ala an yanfa'uka bi shay'in lam yanfa'uka illa bi shay'in qad katabahu Allahu lak. Bil ki bütün ümmet cəm olsa, yığılsa bir yerə toplansa, ümmet deyəndə tək möminlər yox, müsəlmanlar yox, bütün bu dünyada olan insanlar, bütün hamısı bir yerə toplansa ki, sənə xeyir versinlər, fayda versinlər, bil ki, yadında saxla ki, Allah təbarəkə və təalə o xeyri sənə yazmayıbsa, o xeyir sənə gəlib çatmayacaq. Mümkün deyil, baş versin. Nə yörgədir ona? Yəni, qəlbini rahat saxla. Yəni, hər şeyi Allah təqdir edib, Allahın yazdığından başqa olmur. Qul, lən yusibənə illə mə kətəballahu lənə. De ki, bizə Allahın yazdığından başqa heç nə dəyməyəcək, heç nə toxunmayacaq, heç nə baş verməyəcək Allahın yazdığından başqa. Və sonra deyir ki, və ələm, ləv içtəməət, əgər toplansalar bir yerə, ələ ən yədurruka bi şeyin, ləm yədurruka illə bi şeyin, qad kətəbəhullahu aleyk. Əgər toplansalar zərər verməyə, hilə qurublar. Bütün insanlar, ümmət durub sənə hilə qurmağa, zərər vermək istəyir. Əgər Allah sənə o zərəri yazmayıbsa, onu verə bilməyəcəklər, o baş tutmayacaq. Və sonra deyir ki, Rufiətil əqləm, qələmlər qalxıb və cəffəti suhuf və səhifələr bağlanıb. Və salam, qalxıb. Deməli, qədərdə, lövhül məhfuzda nə yazılıbsa, ondan başqası ola bilmir. Hamısı ona doğru gedir. Və Allah subhanahu və tealə orada yazıbsa baş verir, orada yazmayıbsa baş vermir. Yəni İbn Abbasın görün necə eytiqadını düzəldir. İbn Abbası hara yönəldir və bu hamımız aiddir, insan qorxmamalıdır. Ona görə sələflərdən biri deyir ki, necə də gözəl söz deyir, subhanallah. Səhv eləmirəmsə Fudayl İbn Əyyad rahimahullah deyir, İzə araftən nəs insanları tanısan, İstirahət edəcəksən. İnsanları tanısa ki, kəlmə deyib. İnsanları tanısan, istirahət edəcəksən. Nə deməkdir? Yəni, sən bilirsən ki, bu kimdir? Nədən xəlq olub? Əlində heç nə yoxdur. Zərər, fayda verə bilmir. Asılıdır Allahdan. Və Allah təbarəkə və təalə yəni, insanı aciz, zəif xəlq edib. Bunu bilsən, kimdir, nəçidir, istirahət edəcəksən. Yəni, rahatlaşacaqsan ki, onun əlində heç nə yoxdur. O sənə heç nə verə bilməz. Rahatlaş, qorxma heç kimdən. Heç kimdən qorxma. Yəni, insandır, bəndədir, quldur, acizdir. O da səni kimi xəlq olub. Onun da əlində zərər yoxdur. Vallahi, yer üzündə belə bir insan yoxdur ki, müstəqil nəsə istəyə bilsin. Yəni, nəsə qırağa çəkilib şey istəsin, Allahın onunla xəbəri olmasın. Yoxdur. İstiqlalən heç kim istəyə bilmir. Allah istəməsə, istəyə bilmirsən sən. Yəni, iş belə olduğu halda narahat olmağa dəyərmi? Ona görə deyir ki, istərih, istirahat elə, rahatlaşacaqsan, insanları tanısın. Lakin insanları tanısan deyir. Yəni, düzgün yerinə qoysan, insanı düzgün yerinə qoymasan, qorxacaqsan. Qorxacaqsan insanı yerinə qoymasan. Və bil kimdir insan? Nədir, acizdir, yoxdur əlində, heç nə, vallahi zərər fayda verə bilmir. Yəni, hər şey Allah təbarəkə və tealə əlindədir. Və belə, Peyğəmbər əleyhissalatu vəssələm bu vəsiyyətini İbn Abbasa edir və bu nəsiyyət hər birimizə aiddir.
Ve sadece bu hadisi eşitmişsiniz, meşhur hadisdir. Xatırlatmak istedim ilk növbədə özümə ve sonra her birinizə. Allah subhanahu ve teala istəyirəm ki dinləyənlər üçün faydalı etsin. Ve sallallahu ve selleme ve barak ala abdihi ve rasulihi Muhammed.